Mən sənə nə qədər deyəcəm, hə, dərsləri oxu. Mən sənə nə qədər deyəcəm, bala, adam ol. Bütün günü telefonla oynayırsan, çıxırsan bayırda itlə oynayırsan. Ayda, bu xalçanın naxışları nə qəşəkdir. Mən heç bunlara belə diqqətlə baxmamışdım. Görürsən, bunu necə düzəldiblər. Hal olsun bunu düzəldən əyi. Çox gözəl düzəldi. Telefonla oynayırsan, gec-gec işlərlə məşğul olursan.